Axşamınız xeyir, gözələr. Söz verdiyim kimi canlı yayıma qatıldım, girdim. Aa, sizinlə bir az söhbət eləyəcəyəm. Əsasən bu gün çox suallar verirsiniz vitaminlərindən bağlı. Vitaminlərlə bağlı müəyyən belə deyək, konsultasiya kimi bir dənə canlı keçirəcəyəm. Baxmayaraq ki, tez-tez izah eləyirəm, amma mən bilmirəm yəqin ki, hər kəs mənim kimi deyil və yaxud tez başa düşə bilmir və hədfələrliyni şey dinlərken başa düşür çox güman ki Ə, ona görə bu günləri biz sizinlə vitaminlər haqqında, SPF-lər haqqında danışacağıq. Nədən SPF? Çünki artıq günəşdir. Hər kəs ləkədən əziyyət çəkir və daha da artmasın deyə biz nələr eləməliyik bunun üçün. Bu günlərim qəşəng bir maskalar ağardıcı paylaşmışam, amma təbii ki, mənim təbərl qızlarım baxmayıb. Əgər sizdə paylaşımlar səhifədə görsənmirsə, o zaman yuxarıdan mütləq şəkildə elə ayarlandınız ki, paylaşımlar mütləq sizə gəlsin, u vidomleniyanı qoşun və yaxud təzə səhifəyə daxil olun, like eləyin, rəy yazın ki, həmin paylaşımlar sizdə görsənsin. Siz tənbəl olduğunuz üçün yenə yəni, səhifə də deaktiv olur, canlıllara girmək olmur vəsairə və ümumiyyətcə mənim də belə baxıram, mənası yoxdur canlıya girməyə. Əgər siz onu əzbərlib baxmayacaqsınızsa, çünki hər dəfə bilirsiniz ki, eyni suallar, eyni cavablar vəsairə bu bitmir. Bitmir çünki qavrama olmur, qavramaq lazımdır. Qızlar, bilirəm indi eyni şeylər başlayaq yazmağa yorğunsuz deyəsiniz, nə mümnəsiniz. Axşamdır, bəli, işləyirəm, əlavə evdə uşaqlar var vəsairə başqa işlərimizdə görürük. Yəni bu normal halda ehtiyac yoxdur. Mən yorğunsuz belə sətiləsiz onu mən bilərəm. Siz sizin həqiqət tərəf maraqlıdır. O tərəfini dinliyin. Boş-boş yəni ehtiyac yoxdur cümlələr qurup yazmaq mənə maraqlı deyil vallahi. Yorğunluğum ya yox, axır ki bu alımla da girmişəm canlıya sizə bəzi şeyləri məlumatlar ötürmək. Sizə xoş deyilsə çıxa bilərsiniz. Neçə vaxt da canlı açmırsız, çünki eyni suallara eyni cavab gələcək. Bunun üçün gərək hər kəs e, diqqətlə qavramağı öyrənsin, köhnə videoları baxıb, baxıb e, məlumatları toplasın. Ev şəraitində nələr eləmək olar, onu anlasın. Ondan sonra artıq yeni canlılara qoşula bilərik ki, e, daha da yeni faydalı məlumatlar öyrənək və eyni şeyləri təkrar təkrar təkrarlamayaq. 1, 2, 3 nəfərə görə, yəni canlılar monoton və eyni, eyni şeylərdən ibarət olmasın. Hə, deməli biz bu gün vitaminlərdən danışacağıq, bir də gündən qoruyuculardan. Son zamanlar düzdür, bax bağışlayın və saxlamadan görürəm ki, yəni tam bir qayda baxmırsınız, səhifəyə dinləmirsiniz, bilmirəm bu nə dənə rəli gəlir. Ə, əminəm ki, işləməkdən heç kim burada ölməyib, tənbəllikdən sadəcə görülüb, seriallara ola bilər baxmaqdan. Ə deməli son zamanlar mən göstədirəm test test mən özüm içirəm Realist vitaminini. Niyə bunları sizə göstədirəm? Çünki məni milyonlarla suallar verirsiniz. Nə içəy, nə içəy, nə-nəy filan problemlərim var, filan ağrıları var. Bir de Vitagot. De Vitagotu mən içirəm səhər, yəni yeməkdən sonra bir tabletini hər səhər. Əgər özünüzün parlaq, gözəl, gənc olmasını ondan sonra Əgər sizdə halsızlıqlar olursa, sümükləriniz ağrıyırsa, yerinizdən dura bilmirsinizsə, tez-tez depressiya halına keçirsinizsə, ağlıyırsınızsa bu kimi şeylər baş verirsə, deməli B qrupu çatışmır. Və mütləq şəkildə səhər vitaminliyi ilə bərabər axşam yatmamışdınca Rearest də məsləhət görürəm içməyə. Çünki bu tam beyini qidalandırıb, yəni həmin o sinir sistemini qidalandırıb tam bərpa eləyəcək. Hər ikisi də dərman sayılmır, qida əlavəsidir. Deməli Vitaqudu səhərlər çəripitəli yeməkdən sonra, səri yeməyindən sonra. Bunu isə axırıncı yeməkdən sonra da olar, axşam vaxtı da olar, problem yoxdur. Yəni artıq yatmağa 2-3 saat qalmış hazırlanırsınız. Onda da içə bilərsiniz, yatmamışsınız. Öncedən içə bilərsiniz. Deməli, tərkibi o qədər zəngindir ki, yəni oxumaqla bitmir. Təsəvvür eləyin ki, yəni ki, əsasində, bu vitaminləri oxumalıyəm ki, əsasən də B qruplarından ibarətdir. Axşam vitaminində isə əsasən Ə, deməli, maqnezium, vitamin B6 var, yəmşəñ yarpağı və bir neçə otların qarışığıdır. Çox ə, super bir şeydir bu. Biz evdə hamımız içirik. Axşamlar bu, səhərlər Vitaqud. 1-3 ay arası, 6 ay harqi yoxdur. Yəni rahat istifadə edə bilərsiniz. Və dərəniz dərənizin necə parlamasına şahid olacaq, olacaqsınız. Necə nastroyeniyanız olacaq? Keyfirli olacaqsınız. Depressiya varsa ondan çıxacaqsınız. Yaddaşınız yoxdursa, bu ikisini içərkən yaddaşınız tam və po olacaq. Qısaca dediyim qayda da nənə bunları içir və ideal, yəni çox adekvat, çox belə əvvəlki tamamilə vəziyyətinə dönüb yaddaşı bir ara tamamilə getmişdi. Hal-hazırda superdir. Deməli, 1 ay içə bilərsiniz. Əgər daha da yaxşı olmaq istəyirsinizsə, 3 ay, 6 ay, yəni bunun qadağası yoxdur. Fəsilə baxmır, yayda ola bilər, kışda ola bilər. Fərqi yoxdur, yəni ilin 12 ayını içmək olar. Məsələcün Vitaqudun siropu da var. Əgər uşaqlar məsəl üçün uda bilmirsə mənə tabletə. O zaman ə, Vitagudun siropnu verə bilərlər. Vitagudun siropu da, yəni çox qəşəngdir, yəni vitamin 2, və sadəcə sirop versiyasındadır ki, balaca uşaqlarınıza verəsiniz. Eee, sonra gündən qoruyuculardan danışmaq istəyirdim. Biz bilirik ki, Mən artıq 3 ildir ki, Biobalansın gündən qoruyucularını istifadə eləyirəm və çox razıyam, özünüz də görürsüz, niyə razıyam. Hər şey göz önündədir. Normalda gündən qoruyucu standart idi, 50+ bütün dərilər üçün, amma bu illəri bizi Biobalans təvindədir və səpikli yağlı üzlər üçün müalicəvi xüsusi gündən qoruyucu çıxartdı. M bax budur bax bu. Ə bi də ləkəli, həm ləkəni müalicə edir, həm də gündən qoruyucudur. Hər videoda qeyd elədiyim kimi, gündən qoruyucu mütləqdir. Gündən qoruyucu hətta pərdənin arxasından istifadə olmalıdır. Gündən qoruyucu cəmi 2 saat qoruyur. 2 saatdan sonra heç bir qoruma təsiri qalmır. 2 saatdan bir, hətta makiyaj üzünüzdə varsa, üst-üstə üzü yummadan istifadə edə bilərsiniz. Biobalansın məhsulları o qədər keyfiyyətlidir ki, yəni onlar heç bir problem buna görə yaratmır. Əksinə sizi müalicə və müalicə edir və bərpa edir üzünüzü. 2 saat, yəni cəmi qoruyur də pərdənin arxasında bütün gündən qoruyucular. Gündən qoruyucunu mütləq istifadə edin. Ləkəsi olmayan belə, ləkəli üzlər üçün olanı istifadə etsək, ləkədən qorunmuş olacaq. Ümumiyyətlə ləkə düşməsin deyə ləkəsi olmayan belə hər kəs gündən qoruyucu istifadə etməlidir. Ondan sonra səbikli üzlər. Səbikli üzlər hər zaman mən qeyd etmişəm. Əsas sağlam qidadır. Əgər sağlam qida olmasa, siz nə qədər müalicə olsuz da, yenə yəni təkrar səpəcəyisiz. Biz həmişə eşidirik ki, səbikli üzlərdən ki, hər yerdə olmuşam, hər yerdə müalicə almışam, pullar tökmüşəm, belə eləmişəm, eləmişəm. Bu qızı düzəldə bilmirəm və yaxud bu oğlanı məsələ su alınadən çünki biz nə nə yeyiriksə biz ondan ibarət. Mən həmişə deyirəm pasiyentə rədiki bəs gülü turşu ilə suyun yanına görüm, o gül bitəcəkmi? Təbii ki yox. Mütləq ilk öncə sağlam qidalanmaq lazımdır və əlavə olaraq mən həmişə get edirəm ki, əgər məhsul istifadə üçün ideal istifadə, aknevitin səpikli üzlər üçün olan üz yuma gelidir. Bunu mütləq şəkildə Nə səhr axşam üzünüzü yuvaraq səbiklər sakitləşdirəcəksiniz. Sağlam gıda haqqında milyonlarla postlar paylaşmışam. Mənə çox qaranlıq bilirsiz nə gəlir və çox məmarlı və maraqlı o ki, konsultasiyaya gələn xanımların 90% yəni məndə səhifədən gəliblər və ım, Onlara deyirəm ki, məsəl üçün Silon və yaxud başqa bir dəliləcə yazıram. Deyir ki, mən bunu içmişəm, bunu içmişəm, bunu içirəm. Doktor siz demişdiniz. Tamamdır, mən bu dəliləcəni demişdim onlayn olaraq, siz içmisiniz. Okay. Bəs ə, sual yaranır. Yəni bu alt yazını <laughs> mənimlə, yəni Hara ilə kimi oxuyur. Haqı mən altda geyd eləyirəm. Hər dəfə videolarda da yazıram ki, əgər sağlam qidalanmayacaksanızsa bu müalicəni etməyin. Deməli sərf edən hissənin əməliyyilər sərf eləməyən hissəni yox. Yəni belə bir şey harda göstənilir? Mənə bir bir nəfər bir insan mənə izah eləsin ya bunu tam eləyin, yada eləməyin. Arğan mən sizə bunu başa salmaqdan artıq uş illər keçdi. 9 il bir yerdə bu səhifədə xəbəriniz varmı? 9 il çürüttünüz. Yəni mən sənə deyirəm, onu sözə baxmaq lazımdır. Yəni harası hissəs zərfi elir, onu görürsüz. Hansı yox, yox, elə şey olmaz. Elə şey qəti olmaz. Ondan sonra həmişə qeyd eləyirəm, gözaltı qaraları varsa və ya xodsadıcı gözaltı istəyirsizsə, mükəmməl gözaltı biobalansın göz ətrafı qırış üçün vitamin C ilə tetrpeptid, alikopeptid daxil olan ağardıcı kremidir lazım deyil gözləməyin nə, nə vaxtsiz pis günə qalıb yerlən üzünüz dərəniz sürünəcək pis gündə olacaqsınız. İnsanlar sizdən yəni bir tərəf baxacaq kənardan ki, bu niyə özünə baxmır? Bu niyə bu gündədir? Öncədən yəni o günə qalmamış özünüzə baxmağı öyrənin. Öncədən yəni artıq baxırsınız ki, məsəl üçün 20 yaşı var, çox gəşəngim. Amma öncədən o lazımdır gözaltı kremi ki, əmələ gəlməsinlər. Əmələ gələndən sonra çox bu başqa-başqa şeylər olunmalıdır. Bir insan közünə baxmır, ona heç kim baxmayacaq. Mən isə bunu dəfələrlə demişəm, indi də deyirəm. Səhifədə bir balaca problemlər yaranıb, canlılıqla bağlı. İndi düzələcək 1-2 günə test ed canlı açacam amma sizdən çox xahiş edirəm öncəki postları oxuyun vaxtınız olanda canlılara girin baxın ki təkrar təkrar eyni şeylərdən danışmağa məcbur qalmayaq sizinlə Biobalance Professional seriyasından, siz bilirsiniz ki, mən həmişə probiotic seriyasını istifadə edirəm. Yaşlılıq əlamətləri ilə mübarizə aparmaq üçün ideal bir seriyadır. Niyə Biobalance-ı mən ümumiyyətcə seçirəm? Çünki tə, tam təbii tərkiblidir, heç bir qatqısı yoxdur. Nə qədər kremlərim var, nə qədər kremlərim gəldi, getdi, amma təbii ki, Biobalance seriyasını Biobalance kremlərlə heçnə əvəz eləyə bilməz. Onlar hər zaman olduğu kimi qalır. Mənimlədir. Yəni hmm, sonra canlının canlılıq başlayanda bu vitaminlər haqqında danışdıq, mütləq şəkildə bu canlıyı təkrar baxarsınız ki, yarım çəkirdi isə. Əgər siz də dünyanın gözəli olmaq istəyirsinizsə, yəni mən nəzərdə tutmuram ə, o əməliyyatlı fondoq burundan. Mən nəzərdə tuturam, yəni tərəvətli, baxımlı, dərilli, oxojənəy, baxımlı olmaq istəsə, o zaman daxildən də özünüzü düşünməyə məcbursunuz. Çünki sağlamlıq ə, siz sağlam olanda, yenə yəni, daxildən gəşəng olanda, o zaman o işıq mütləq üzünüzə də, həyatınıza da saçacaq. siz də sağ olun. Sizə sonsuz təşəkkür edirəm. Bəzəl doktorumuz sayənizdə özümüzə baxırıq. Təbii ki, özə baxmaq mütləqdir. Sonra mən sizə tez-tez demişəm ki, vot siz də istəyirsiniz ki, doktor Hansa tonal zərərsizdir bizim üzümüz üçün. Vot Biobalance Magic Magic Touch Yəni mövcudə bir toxunuş. Tonalna isə bir rəngdə olur, bütün dərilərə uyğundur, həm bağlayır, həm üzdə bilinmir, kökük kimi də çox qəşəng bir şey, mükəllisən ay. Mən həmişə istifadə edirəm. çalışacağam səvaqda canlı açım növbətə canlıda gəşə bir maska eləyərik amma buna gələr öncəki post paylaşımlara baxın çoxlu saylı maskalar ağardıcılar nələr-nələr paylaşmışam çoxdu həddindən artıq əsas da bu günləri kartof suyundan ağardıcı maskalar paylaşmışam o mükəmməldilər sınayın görün gözaltı qaralara görə və sarı sora biabalansın 11 manat olmalıdır. Belə bir krem var. Mən artıq ikincini boşaltmışam. İki qutusu da burada olmalıdır. Həm rənglə rəngi ağartır, yəni bərabərləşdirir. İçində argan yağı var. Həm qidalandırır, dırnaqları bərkidir. O siz də sınayın. Əllərinizdə baxımsız qoymayın. sonra Siz bilirsiz ki, qızlarımız hazırda gözəl aksiyaya, aksiyalardan yararlanmağa sizə təklif edir. Bu aksiyalardan kim yararlanır? Mütləq bu aksiyadan yararlanan kim yararlanmayıbsa, çünki mükəmməl bir aksiyadır. Hər gün paylaşıram bunu. Sonra, вот uh, baxın içdiyim vitaminlər. Bax, budur Vitaqud, bir də Rearest. Çıraq aptekdə yaza bilərsiz məlumat üçün. Gözaltı. Sonra das prəkrati. Ha, yəni hələ ki bu məlumatı tamamlayın. Bu məlumatı, yəni əsas da vitaminlərlə bağlı tam oxuyun. Mənim səhifəmə girin, mən səhifədə yuxarıda storialər paylaşmışam. Vitaminlərlə bağlı Google-da girib oxuya bilərsiniz. Reals-da da təzəlik üçün paylaşmışam səhifəmdə və səhifədə bu şəklin altında rearest, yəni ətraflı məlumatdır rearest haqqında. O oxuyun, faydalanın, müxtəlif şəkildə bax. Yəni qeyd eləyirəm ki, yəni zamanında hər şey eləmək lazımdır. Zamanında sonra gec olur. Hər şey belədir. Zamanında bu gün sağlamlığınıza baxmırsınız, o da sizə əyni qaydaca cavabı verir biraz yaş adı olandan sonra amma insan hər yaşda gözəl, təravətli, baxımlı, gözəl görsənə bilər. İnşallah. <coughs> Axşamınız xeyir. Belə qızlar. Tak, səbəhə hazır olun hamınız. Öz səhifəm də açıb bilməsəm də, Nərgizlənən səhifəsində açacağam ə canlıını gözünüz burada da olsun, orada da olsun. Təxmini bu saatlarda 22, 23 arası, 22:00-23:00 arası canlı olacaq. Çalışacam sizlə bir yerdə gəşə bir maska dəliyək. Ay, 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 ay. ay, ay. Ə, qızlar, mən bir də nə canlı paylaşar. Burdakı suallar haqqı ki, sızanaqla bağlı, ondan sonra endirim bağlı, hamısının sualları cavabı var videoda. Öz səhifəmdə storydə paylaşmışam ki, bu canlı mütləq baxın. Həmin o canlının linkasını qoymuşam storyə. O canlıya baxsanız bu suallarınızın cavabını tapacaqsınız. Tamam mı? Bax belə hamınızı çox istəyirəm, öpürəm. Özdə yaxşı baxın, gecəniz xeyirə qalsın. Sabah görüşəcəyik mütləq şəkildə. Hamınız bu saatlarda buralarda olun. Öpürəm sizə.